Azərbaycanı Eurovision 2012 mahnı müsabiqəsində təmsil edən Səbinə Babayeva mayın 20-sində Baku Crystal Hall'da ikinci məşqindən sonra ilk mətbuat konferansını keçirib. İkinci məşqində emosiyalarını çatdırmağa çalışdığını deyən Səbinə Babayeva, Alim Qasımov kimi görkəmli muğam ustası ilə işləməkdən zövq aldığını deyib. Polşalı jurnalistin Azərbaycanın daha çox qələbə qazanmaq şansı var, siz bu qələbəyə hazırsınız mı? Sualını cavablandıran Səbinə Babayeva, qalib gələcəyi təqdirdə çox şad olacağını deyib. Musiqimizin zənginliyi və mədəniyyətimiz barədə jurnalistlərə məlumat verən azərbaycanlı təmsilçi Bakı səhnəsində çıxış etməyin böyük xoşbəxtlik olduğunu bildirib. Azərbaycan təmsilçisinin mətbuat konfransında iştirak edən xarici ölkə jurnalistləri qonaqpərvərliyə və səmimi münasibətə görə xalqımıza təşəkkürlərini çatdırıblar. Onlar bundan əvvəlkində olduğu kimi 57-ci Eurovision mahnı müsabiqəsində də Azərbaycanın qələbə qazanmaq şansının daha yüksək olduğunu qeyd ediblər. Mətbuat konfransında Azərbaycanın xalq artisti Alim Qasımovun ifa etdiyi muğam parçası jurnalistlər tərəfindən alqışlarla qarşılanıb.